Uşaqlar. Allah bütün nəsə biləm ki, orandı. Həyəcanlıyam. Yox, yox, onda nə əlaqəsi var? Bu, gözə yazıb. Yox, köhnə qohumlardan. Ay da bunu qoya bilmirəm. Niyə belə oldu? Girmişdi. Çevirdim də aşkım, düz deyil. Gözümüz quruyub, deyər insan götürə bilmir. Həqiqi? Necə damcıladım? Amandır. Adi, onun damcısı yoxdur, su damcısı. Suyu... Hə. Hə, ondan biraz bu göz sağa, biraz da sol gözdə damcıladım ki, gözünüz yaşarsın. Axşamınız xeyir olsun gözəl qızım. Axşamınız xeyir xala. Xanım qızım, sən niyə gözü paymal eləyirsən? Mənim evdə də səndən bir dənə var, belə şeylərlə məşğul olur. Niyə gözü görə görə, göz görə görə paymal eləyirsən sən? Paymal nədir? Vurdum niyə axır mənim Lizaya görə? Niyə körpən sənə baxır, eləmə belə şeylər. Və həm sən toya getsən indi, sən onlar inşallah gedərsən, salonda qoydurarsan. Bilə-bilə gözlüsən, paymal eləyirsən. Öpürəm səni, boş-boş söhbətlərə fikir vermə, öz işinə məşğul ol. Belə adamlar çox adamı qıcıqlandıran. Hə, boş ver, əşrətli olsunlar. Hə, gecən xeyrə qalsın qızım. Xeyir apar. Ay qızlar, bütün dünya linza qoyur. Mənə çatanda olmaz. Elə qəribə yazırsınız ki, olmaz. Linzadır da. Siz 3 saata qoymuşsunuz da təzə-təzə qoyanda. Nə oldu? Mənə çatdılar olmaz. Nə oldu? Hamı yollar mənə olmaz. Oo. Qoymuşam da qoy birini də qoyum sizə. Ayda girmişdi. Bəbəyimin altı qoymur ey mənim. Ay Allah, çıxır bu tərsdir yəqin bu. Mamma mia. Qızlar, bəlkə də tərs deyil, siz deyirsiniz, çevirirəm gözümə tərs deyir o. Bir diyana da. Bebekte bir tur atarım. O, bu necə çıxardıb yatacam mən. Vəsə. Vəsə, indi keçirik make-upımıza, qoy gözüm qurusun. Təbrik eləyə bilərsiniz mən. Evet yaşım 30 olabilir. Saçlarım kirli, topuz olabilir. Ben alt üstü bir mermiyim. Nanay nanay, çıtır çıtır. Evet yaşım 30 olabilir. İndi bura gel bir yaxşı söyəm. Lişni sənin çin çan çan ma ha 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 şuma yuma yuma a cu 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 cu. Yaxşı bacı. Dua elə ki canlı yayımdaydıq. Yoxsa sənə abratlı zəng eləyib səni bir sən neyniyərdi? Bir sən neyniyərdən cırıq ver atardı. Bir sən də həyasız köpək oğlunun qızıyam mən. Xoşuma gəldi, məndən qorxdun adı boy verdin. Xoşuma gəldi. Vəsə keçirik make-upımıza. Qızlar. Xoşuma gəldi. Yaxşı elədi, söydü. Söydü, söydü də aşkım, eybi yoxdur. Hər kəs öz tərbiyəsini, mərifətini göstərir. Heç nə olmaz. Xarici nömrə ilə hamı gəlib burada Azərbaycanda zəng edib söyür. Heç nə olmaz aşkım.